Məsələn, gecə saat 8-də burada futbol oynanılıb dünən. Bugün səhər səhəri və qurulur. Yəni və 3 günlük güya yarmarkadır. Əslində baxsan bu artıq 2 günlükdür. 3 günlük deyil ki, bu gün artıq bitdi. Bakı İdman Sarayı 3 günlük kitab sevərlərinin üzünə açılır. Burada sadəcə 4-cü kitab sərgi yarmarkası keçirilir. Sərgiyə yerli nəşriyyatlarla yanaşı xariciler də qatılıb. Bu sərgidə 120-yə qədər nəşriyyat öz məhsulunu nümayiş etdirəcək və 30 ölkənin nümayəndələri bu günləri bizlə bərabər Bakı şəhərində öz kitab sənətini bizim kitab sevərlərə təqdim edəcəklər. Kitab yarmarkasında əsasən yerli nəşriyyatlar öz kitablarını sərgiləyir. Qanun nəşriyyatının direktoru Şahbaz Xudoğlu sərgi öncəsi təbliğatdan və müddətin azlığından giləylənir. Qatıldığı xarici ölkələrdəki sərgilərin təşkilatçılığından danışır. Ben bunun təbliğatından bir o qədər də göründüyü kimi razı olmaq olmur. Çünki bu daha çox təbliğ olur. Deyək ki, mən hər dəfə beynəlxalq sərgilərdə iştirak edirəm. Xarici ölkələrdə istər İstanbul olsun, istər London olsun, istər Frankfurt olsun. Onlar daha çox təbliğ olunurlar. Siz təsəvvür edin ki, metrolarda sərgi ilə bağlı məlumat verilir, küçələrdə çoxlu posterlər asılır, televiziyalar, radiolar, hər yer, bütün demək olar ki, mədəni mühit sərgi müzakirəsinə həsr olunur. Amma burada bu mədəni mühit hiss olunmur. Sadəcə xarici ölkələrdən gələnlər daha çox öz ölkələrinin tarixindən, incə sənətindən, adət ənənələrindən bəhs edən kitablar gətiriblər. We are showing the books and presenting the books that were awarded as the most beautiful books within the last 2 years. Son illər Slovakiyada mükafata layiq görülən kitabları gətirmişik. Uşaq kitabları, incə sənət, Slovakiya haqqında kitab, müasir incə sənət, arxitektura kitabları. It's very common for burada Türk köşkündə öz kitabımı gördüm ki, onu mən onu görmemiştim. Bir nüskada bağışladılar. Kitab yarmarkasında iştirak edən şəhər sakinləri öz təəssüratlarını bölüşür. Kitab həvəskarları son illər Azərbaycanda kitaba marağın artdığını deyirlər. İkinci dəfə də iştirak edirəm və bu sərgi hər il sevindirici haldır ki, bu sərgilər keçirilir və çox da bəyənirik. Yəni, ildən ilə kitaba belə marağın artması məni və ümumiyyətlə tək məni yox, hamını sevindirir. Siz şəxsən sizin hansı kitab ilə maraq olduğunuz? Şəxsən mənim üçün Bakumozun, Sehirli Dünyanın, Bərəkət nəşriyyatının, ümumiyyətlə bütün nəşriyyatlar yaxşı da hamısını bəyənirik. Sehirli Dünya, ay sağ. Kitab sərgisinə qatılan yazıçı Çingiz Abdullayev bildirir ki, Azərbaycanda kitaba həvəs istənilən səviyyədə deyil. Yazıçının fikrincə, xarici müəlliflərin kitablarına diqqət çox azdır. Əgər uşaqlar oxumurlarsa kitab, təbii ki, bu faciədir. Bizim gələcəyimiz olmayacaq. Və təbii ki, oxuyanda da gələcəyimiz olacaq. Yəni, indi bugün internet, kitab olmayanda, səviyyə olmayanda da ölkə inkişaf eləmir. Ona görə təbii ki, mən hesab edirəm ki, belə daha çox yarmarka olmalıdır. 120-yə yaxın nəşriyyatın qatıldığı sərgiyə təşkil qanun nəşriyyatı 20 min kitab gətirib. 3 günlük sərgidə bu kitabları necə nümayiş etdirəcəkləri isə nəşriyyatların özünə də qaranlıqdır.